Havanın çox isti olması səbəbindən oyun zamanı ürəyi dayanan İranlı futbolçu 23 gün komada qaldıqdan sonra ölüb. RTV bu barədə istinad etdiyinə istinadən xəbər verir. Abadan klubunun futbolçusu Hesam Nejat Yusifinin oyun zamanı ürəyi dayanıb. Buna havanın kəskin isti olması səbəb olub. Stadionda təcili yardım və tibbi ləvazimatlar olmadığına görə tibbi müdaxilə vaxtında edilməyib. Futbolçu 23 gün komada qaldıqdan sonra bugün xəstəxanada dünyasını dəyişib.